Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva dekabrın 6-sında Quba rayonuna səfər ediblər. Dövlət başçısı və ailəsi Ulu Öndər Heydər Əliyevin Quba şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyublar. Səfər çərçivəsində Quba Olimpiya İdman Kompleksində yenidən qurma, əsaslı təmir və tikinti işlərindən sonra yaradılan şəraitlə tanışlıq olub. Dövlət başçısı, birinci xanım və qızları kompleksin ərazisini gəziblər. Məlumat verilib ki, obyektin bazasında Quba istirahət, idman, təlim və tədris kompleksi yaradılıb. Quba Universal Kompleksində 200-250 işçinin çalışacağı nəzərdə tutulur. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva kompleksdəki 340 tamaşaçı yerlik üzgüçülük havuzu, 6600 tamaşaçı yerlik futbol stadionu, şahmat mərkəzi və otellə tanış olublar. Daha sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Quba Abad Factory qablaşdırma vasitələrinin istehsalı müəssisəsinin açılışında iştirak ediblər. Abad Publik Hüquqi Şəxsin direktoru Rüfət Elçiyev müəssisədə görülən işlər barədə məlumat verib. Bildirilib ki, Abad Factory bir neçə ildir Qubalı mikro və kiçik sahibkarlara qida istehsalı müəssisəsi kimi tanış idisə, artıq həm də qablaşdırma vasitələrinin istehsalı müəssisəsi kimi onlara yardımcı olacaq. Tamamilə yenilənən binada artıq kartondan müxtəlif qablaşdırma vasitələri, kağız və etiketlərin istehsalı, promo məhsulların hazırlanması, eyni zamanda tullantı kağızların preslənməsi nəzərdə tutulur. Müəssisənin açılışı ilə ilkin mərhələdə 20, sonrakı mərhələdə isə 50 nəfərin işlə təminatı reallaşdırılacaq. Sonra dövlət başçısı, birinci xanım və qızları Heydər Əliyev fondu tərəfindən Qubanın birinci Nügədi kəndində inşa olunmuş, bir nömrəli tam orta məktəbdə yaradılan şəraitlə tanış olublar. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva yeni məktəbin sinif otaqları, fən kabinetlərini gəziblər. Daha sonra Prezident İlham Əliyev, Quba Qonaqkənd avtomobil yolunun açılışını edib. Məlumat verilib ki, 46 kilometrlik Quba Qonaqkənd avtomobil yolunun istismara verilməsi ilə 68 min nəfərin rahat gediş-gəlişi təmin olunur.